Azərbaycan və Pakistan arasında öz qloballığı və regional məsələlərin oxşarlığı ilə xarakterizə edilən əlaqələr mövcuddur. Pakistan 1991-ci ildə Azərbaycanın müstəqilliyini Türkiyə və Rumıniyadan sonra tanıyan 3-cü ölkə olub. Bu ölkə Azərbaycanı hər sahədə müdafiə edir. Hətta Ermənistanla Azərbaycan arasında qısa müddətli aprel döyüşlərində də İslamabad rəsmi başını müdafiə edən bəyana səsləndirmişdi. Üstəlik, Pakistan da eynən Türkiyə kimi Qarabağ probleminə görə Ermənistanla diplomatik əlaqələrdən imtina edib. Hazırki döyüşlərdə də öz dəstəyini Azərbaycana açıq şəkildə göstərir. Bəs Pakistan Azərbaycanı niyə dəstəkləyir? Yəqin ki, bu sual bir çox Azərbaycanlını düşündürən suallardan biridir. Deməli, qardaş ölkənin ölkələrimiz arasında bu doğmalığın necə başladığını xatırlatmağa borc bilirik. Bu əlaqələrin əsasının qoyulması Azərbaycan xalqının böyük oğlu, tanınmış xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. Belə ki, dahi şəxsiyyətin Pakistan xalqına etdiyi yaxşılıq iki ölkə və xalq arasında qardaşlıq münasibəti yaradıb. Belə ki, 20-ci əsrin əvvəllərində Pakistan ərazisi Britaniya müstəmləkəsi olanda yerli əhali arasında kütləvi pandemiya yayılıb. İnsanlar bu ağır xəstəlikdən kütləvi şəkildə dünyasını dəyişirdi. Həmin vaxt Azərbaycanlı milyonçu Hacı Zeynalabdin Tağıyev şəxsi vəsaiti ilə 300 min ampula peyvənd alıb indiki Pakistan arasına göndərir. Bununla da pandemiyanın qarşısı alınır. Qədir bilən Pakistan xalqı 1947-ci ildə müstəqillik əldə etdikdən sonra bu faktı tarix dərsliyinə daxil edirlər. İkisi də müsəlman ölkəsidir. Hər iki ölkə öz regionda nüfus sahibidir və onları birləşdirən dəyərlərdən biri də ikisinin də müsəlman ölkəsi olmasıdır. Xüsusilə Pakistan ən böyük müsəlman dövlətlərindən biridir. Həmçinin ən böyük müsəlman dövlətlərindən biri olan Pakistan, Azərbaycanla İslam Əməkdaşlıq Təşkilatında birlikdə yer alır. Heydər Əliyev fondu 2012-ci ildə sonra Pakistanda humanitar layihələrini genişləndirib. Tam təchizatlı ambulans, qan ehtiyatı, Xeybər göz fondu üçün yeni blok və göz alma, gözləmə otaqlarının Dərə İsmail Xan rayonunda bulağın tikilməsi, Kulsun Beynəlxalq Xəstəxanasında müasir ürək əməliyyatları kabinetinin açılması, hepatit B virusu ilə mübarizəyə gərəkli avadanlıq və s. belə layihələrin yadigarıdır. Qeyd edək ki, indi də Azərbaycan tərəfdən xeyriyyəçilik ənənələri qorulub saxlanılır. Heydər Əliyev fondunun xətti ilə Pakistanda zəlzələdən zərər çəkmiş məktəblər təmir edilib və bir sıra humanitar aksiya həyata keçirilib. Hazırda da dərin tarixi olan dostluq münasibətləri yüksək səviyyədə davam etdirilir. Onların bir daha bayrağımıza, dilimizə yüksək hörmət bəslədiyinin şahidi olduq. Bunların hamısı əminliklə deməyə əsas verir ki, Azərbaycan-Pakistan strateji tərəfdaşlığı uğurla inkişaf edir, dostluq münasibətləri daha da möhkəmlənir.